hara şikayet edir, niye, niye? Kardeş, gelirim yoxdur. Vur, tut, gelin, pay torpağıdır. O da bir hegemotoriya ki, deyirim deyə val verə bilmərəm. Kanalımıza müraciət edən Həsən Nazim deyir ki, onun rüsumunu ödədiyi 2 hektar 40 sot torpaq sahəsi hansısa pullu oliqarx tərəfindən qanunsuz şəkildə vətəndaşın gözü önündə başqa şəxsin əkib becərdiyini deyir. Problemlə bağlı isə aidiyyatı qurumlara müraciət etsə də ki, kömək edin, cavab olaraq biz ondan alıb verə bilmərik dediklərini deyir. Görünür pul hər şeydir, lakin o məmurlar deyəsən unudublar ki, ölkə başçısı hər çıxışında bildirib ki, məmurlar vətəndaşların xidmətçiləridir. Görünən odur ki, yerlərdə məmurların vətəndaşların işlərinə düzgün baxmaması və yaxud biganəlik göstərməsi sonunda vətəndaşı ölkə başçısına üst tutmağa vadar edirlər. Ümid edirik ki, video materialımızdan sonra aidiyyatı qurumlar öz öhdəliyini və məmur vətəndaş münasibətlərini xatırlayar və öz dəstəyini göstərər. Sakin, Həsənov Nazim Qaçayoğlu. Qardaş, mənim çıxışım odur ki, mən 120 manat rüsum ödəmişəm pay torpağıma görə. Ne kadar təşkilat var, nümayanda var, ne kadar illi mənim o şikayeti var. 2 hektar 40 sotumu 2-3 tane adamlar arasında yaşayın. Yeri katibə deymişəm, bələdiyə deymişəm, əmlak komitəsinə şikayetim. Heç bir insan bana kömək edir. Bax, budur ailə uşaq, vəziyyəti, bax bu vəziyyətdir var. Ma uşaq pulu yoxdur, sosial yardım yoxdur, hara şikayet edir, niye, niye? Qardaş, gəlirim yoxdur, vır tut gəlin, pay torpağıdır. O da bir hegemotoriya ki, deyirim deyə val verə bilmərəm. Bu nədir? Bu nə qanundur? Harda yaşayırıq? Prezidentimiz gözəl sərəncam verir. Vay, vətəndaşları incitməyin. Və budur bizə qarşı eləyir. Torpağım ayaq kənara, qardaş, gözümün qabağında cipdə gəzir. Villası var. Deyirəm alayın hökumət. Onu vermə deyə al verə bilmərəm. Bu nədir? Əsəbləşirəm, qardaş, az qal özüm intihar edəcəm. Bir-birlə şikayətə getmək olar. Mən fəhlə adamam, zülümlə dolanıram. Bir-birlə uşaq böyüdürüm. Bu şərait nə şərait? Bununla yaşayırıq. Xahiş edirəm maddiyyatı qurma, prezidentdən mənə kömək istəyirəm, ayrı heç kim də yox. Buralardakı məmurlar mənim heç bir şikayətim var, ancaq mənlə belə yola verirlər. Ged ora, get bura, vətəndaşı nə qədər incitmək olar, bu nə zülümdür, qardaş, mənim pay torpağım var. Mən uşaq pulu istəmirəm, sosial yardım, torpağım verir, əkin biçimdə fəhlə olmam, dolanır. Şəraitim də bax budur, gələcək nəticə gəlir, bax budur, bax qardaş, dolana bilmirik. Xahiş edirəm maddiyyatı qurma mənə kömək edir.